adamların mübahisəm olub, həmişə qalib gəlmişəm. Orada Həzəc bəyəndə yazılan şiirlər, həzəllər çox xoşuma gəldi. Çünki Həzəc gözəl səs, bülbülün cəhcəhi ağazı deməkdir. Çox danışmayacağım, kitaba gəlincə isə şiirləri oxudum dönə-dönə. Amma mən əzbərləməyə çalışdım, yadımdan çıxan yerə bəlkə baxacağım. Qıymaram qadınlar, şiir yazalar, çox məni məftun elədi. Xumar gözlərini qoyub yuxusuz, qıymaram qadınlar, şiir yazalar. Onsuz da şiirdir, ətri, qoxusu, qıymaram qadınlar, şiir yazalar. Şiirdə bir ahu gözü yazılır, utancaq sevirəm sözü yazılır. Talidir, alında özü yazılır, qıymaram qadınlar, şiir yazalar. Urvayla oynayar, ələklə yazar, beşiklə danışar, bələklə yazar, çarpışa-çarpışa fələklə yazar, qıymaram qadınlar, şiir yazalar. Qəhərdir, həsrətdir, ürəyin şahı, şiirdir, naləsi, fəryadı, ahı, Leyli nə yazdı ki Məcnuna axı? Qıymaqlı qadınlar. Şiir qadınların işi isə yazsın. Qanlı tarixlərin eşi isə yazsın. Qadın ola ola kişi isə yazsın. Qıymaqlı qadınlar şiir yazsın. Sonra daşın ayaq altında oyulması var. Müşrikləri ayaq altda daşı bilir ədəbiyyatımızı. Başın kötü üstə qoyulması var. Yusif Səmədoğlu qətl günü. Əhsən müşahirə. Bunun diri-diri Nəsimi soyulması var. Qıymaram qadınlar şiir yazalar. Qıymaram qadınlar şiir yazalar. Qayıt Xocalının ölən günü. İki əllərinlə tutub başını, iblisin şeytanın gülən gününə, Qayıt Xocalının ölən gününə. Hacı sazaq vurdu, bağımı əydi, ölən şəhid oldu, sağımı əydi, dağım əyilməzdi, dağımı əydi, ağlattı yurdumu talan gününə, Qayıt Xocalının ölən gününə. Dərdimi dərd mi daşımalı, yol tutub gedən, biz mi çəkməliyik zillətini nədən, tutub yaxamızdan silfələr vətən, bax, ötən gününə, gələn gününə, Qayıt Xocalının ölən gününə, Qayıt Xocalının ölən gününə. Xocalıya həsr olunmuş çox şey var.